соответствующее уведомление было направлено по ведомственной линии по Rusiya sərhədçilərinin İrəvan aeroportundan çıxarılması barədə diplomatik kanallar vasitəsilə heç nə almamışıq. Bizə sadəcə İrəvan aeroportundan Rusiya sərhədçilərinin çıxarılacağı ilə bağlı Ermənistan tərəfindən qurum bildirişi gəlib. Hesab edirik ki, bütün qərarlar qurumlar arası çalışmaların yekununda qəbul ediləcək. Xatırlatmaq istəyirəm ki, məlum elan rəsmi İrəvan tərəfindən qeyri-dost addımlar və bəyanatların fonunda edilib. Çətin ki, bu cür təşəbbüslər Ermənistanın və onun təhlükəsizliyinin maraqlı cavab versin. Xüsusilə təhlükəsizlik mövzusunda Ermənistan və Rusiya sərhədçiləri sözü gedən istiqamətdə uzun illərdir əl-ələ verərək bərabər fəaliyyət göstərirdilər.